seçkilər saxtalaşdırılsa belə, onun qarşısını ala bilməsək də buna qarşı etiraz edib istədiyimizi ala bilərik. D18 Hərəkatının Cümhuriyyət Akademiyasında Mərkəzi Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov və politolog Azər Qasımının iştirakı ilə növbədən kənar parlament seçkiləri müzakirə edib. Müzakirədə ictimai siyasi fəallar, kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edib. Politolog Azər Qasımla əhalinin seçkilərdə iştirakın vacibliyini vurğulayaraq kanalımız üçün əməkdaşın sualını cavablandırıb. Azər bəy, növbəti parlament seçkilərdə əgər ötən illərdəki kimi saxtalaşdırılarsa, xalq nə etməlidir? Xalq nə etməlidir? Biraz, bilirsiniz, bu sualı xalqa vermək yanlış deyə. Xalq sizsiniz, mənəm, Akif bəydir, burada oturan namizədlərimiz var, bələdiyyə seçkilərində, lirəldə, inşallah parlament seçkilərində namizəd olacaqlar, çoxunu deyirəm, yaxşı nəticələr göstərəcəklər, qalib gələcəklər. Xalq bizim, biz amma. Samirə xanım dedi, Füzuli bəydir, dostlarımız var. Sən də xalqın nümayəndəsisən. Xalq bizi, yəni bizdən asıl, xalq siyasi partiyalardır, xalq sivil toplum nümayəndələridir, xalq mediyalar və s. və yəni bunu uzatmaq olar siyahını. Yəni biz düzgün qərar veririksə və bu qərarın arxasında dururuqsa, cəsarətli oluruqsa, təbii ki, seçkilər saxtalaşdırılsa belə, onun qarşısını ala bilməsək də buna qarşı etiraz edib istədiyimizi ala bilərik. Mərkəz Seçki Komissiyasının keçmiş üzvü Akif Qurbanov seçkilərin ədalətli keçirilməməsini vurğulayıb. O bildirib ki, Azərbaycan hakimiyyəti Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını düzgün icra etmir. Start nöqtəsində bu vəziyyətdə hakimiyyət bir neçə addım öndədir. Bu, hər kəsə bəllidir. Bunun təkcə yerli müşahidəsilər yox, beynəlxalq təşkilatlarda, Azərbaycan ölkələri götürdüyü qurumlarda, hətta Avropa Məhkəməsi də seçki qərarlarında bunun öz əksini tapıb və hətta ən son Abdalov Azərbaycana qarşı işində bu ilin sentyabr ayının səhvətlərimizə Avropa Məhkəməsi qərar vermişdi və orada seçki müddətinin ümumiyyətlə effektivsizliyini dair və prosesin həqiqətən də azad ədalətli seçkilərə təminat verməsi üçün imkan vermədiyinə dair qərar vermişdir. Eyni zamanda Azərbaycanın Namət Əliyev deyə qrupu var Azərbaycana qarşı. Bütün seçki qərarları Namət Əliyevin adında qruplaşıb və Avropa Məhkəməsinin təcrübəsində belədir ki, eyni adlı qərarlar eyni mahiyyətini daşıyırsa, daha doğrusu, həmin qərarlar bir adda formalaşır və onun icrasından bağlı Avropa Şurası Nazirlər Komitəsi xüsusi nəzarət mexanizmi həyata keçirilir. Bu gündə Nazirlər Komitəsinin gündəmində də Azərbaycandan bağlı seçkilər məsələsi. Çünki Azərbaycan hakimiyyəti seçkilərdə yalnız kompensasiyanın ödənilməsini, seçkilərdə qərarı kompensasiyanın ödənilməsini həyata keçirilir. Amma onun komissiyaların tərkibinin dəyişdirilməsi ilə bağlı, hansı ki Avropa Məhkəməsi qərarında bu çox aydın görünür ki, dəyişdirmə zərurəti var. Seçki qanunvericiliyinin digər məsələlərin dəyişdirilməsi ilə bağlı xüsusi tələblər var. Bu tələblərə dair də məsələlər gündəmdədir və xüsusi prioritet qaydada bu məsələ gündəmdədir. Azərbaycanın yəqin ki, yaxın müddətdə də bu çağırışlar olacaq ki, həmin tədbirdə icra olunsun. Amma Azərbaycan hakimiyyəti maksimum səviyyədə çalışır ki, bu sürəci uzatsın.